Hər kəs salam Ərxan, bugün nəhsə birlikdə yenə maraqlı bir videoda qarşınızdayım. Bugünkü videomuzda Azərbaycan Brawl Stars kanallarından biri olan Oyun Canavarı ilə birlikdə həm yarışıb, həm də VS atacağıq. Onsuz videonu izləyikdə görəcəksiniz mən nə demək istəyirəm. Videonu uzatmadan gəlin keçək videoya. Amma videoya keçməmişdən əvvəl aşağıdan kanalıma abunə olub bu videoma da like atmağı unutmayın. Kanala abunə olub bu videoya like atmaq çoxuma çox asan bir şeydir. Sadəcə abunə ol sözünə basırsan, like-a da basırsan bu qədər. Oyun Canavarının kanalını da tapmaq istəyirsənsə heç yəni ora-bura getməyə ehtiyac yoxdur. İbtondan hal-hazırda çıxdı. Basıb gedib onun kanalına da abunə ola bilərsən. Hal-hazırda Oyun Canavarına zəng vurmuşam və telefonda odur. Necəsən vəziyyətin? Çox sağ ol Ayxan. Yaxşıyam, şükür, sən necəsən? İndi yarış atırıq. Səncə mən qalib gələrəm yoxsa sən? Mən də özümə güvənirəm. Görək də indi hər şey yarış izah edəcək bizə və atdığımız VS izah edəcək. İnanıram ki, hər şey yaxşı olar. Ayrı demək istədiyim bir söz var. Sizlərdən xahişimiz odur ki, ikimizin də kanallarına olasınız, like alasınız videolarımıza. Həmçinin də öz kanalım üçün Ayxanla birlikdə mükəmməl bir video çəkdik. Onu da izləməyi unutmayın, bizə kanalı tanıyırsınız. Yəni, dostumun da dediyi kimi, həm İbtonundadır, həm də açıqlamadadır. Keçib kanalına abunə ola bilərsiniz. Hal-hazırda başladıq. Görürsünüz, birinci yarış xəritəm budur. Bunun sayda olmağına baxmayın, ikinci yarış xəritəm çox fərqlidir. Bu xəritədə 3 dəfə atırıq VS-ni. Ondan sonra həm yarışıb, həm də VS atacağıq. Ondan sonra biri xəritədə 3 dəfə atacağıq. Gördüyünüz kimi oyun canavarı da oradadır. Və yeni gələn Edgar-lə istəyirəm ki, yarışımıza başlayaq və VS-mizi ataq. Hazırlar, burada. Gözlə, gözlə. Hara getdin? Bura gəl. Dəyək, bura gəl. Burada durardın, sən olsa orada durardın. Bax, bax, bax. Dur. Nəyəsə. Ta keçdin də, Karl-la sən keçdin. Amma mən ultat biraz qalaq gedəcəm tez bu şəkildə. Olsa Edgar sürətli karakterdir. Yəni, sürətinə mən həqiqətən vuruldum da bir sözdən. Sizə ancaq onu deyə bilərəm. Sürətinə vuruldum. Birinci ansımız gəldik, birinci ansımız gəldik. Siz də birinci ansınız gəldi. Super, gəl, en, aşağı in, yaxşı. Vurma, aşağı in. Aşağı in, gedirik reysi atmağa, gəl. Gəl, bura gəl, bura gəl, bura gəl. Oranız bağlanıbdır. Buranı açdım. Geçək. Gəl, bir tərəfdə sən, bir tərəfdə mən. Görək, ansınız gücüyü. 3, 2, 1. Geçək, mən kəsdim. Amma birinci ansımız çıxmışdıq oradan. Birinci ansımız çıxmışdıq. Görəm, birinci ansımız gəldi. Yəni, bilmirəm. Amma siz hal-hazırda ekranın altında görürsünüz tam dəqiq bir şəkildə. Birimiz neçəyik, birimiz neçəyik. İndi mən fərqli bir karakter seçməliyəm. Düzdür, bilmədik yəni, ansımız birinci oradan çıxmışıq. Amma birinci fərqli bir karakter seçim ki... Yadıma bir şey düşdü. Deri o. Gəl görək, səndə də ulti varaq basırsan, sürətən gedirsən. Yəqin ki, onu da çatarıq. Görək də alandıra bilirikmi Deryl'la? İnanıram ki alandıraq yəni Deryl'la, pis olmaz. Mən burada dururam. Sən ora girən kimi mən də girdim, bax. Cığallıq eləmdirik, mən istəsəm oradan tez girə bilərdim. Bax bu ulti dolmur axı, ulti sən çox gec dolusan. Hövsələm taraldı. Bu necə tez doldurmaq olar ki, heç cür, mümkünü yoxdur. Gəl görək bura. Mən yaxın vuran karakteri seçmişəm yenə. Göşək, üstündə 4 dənə. Oha, oyun canavarı. Super, super. Səndə 9, məndə 7 dənə. Gedək görək, VS-ni kim qalib gəlir? Da mənə maraqlı gəlir. Gəl, gedək görək, yarışı... Yarışı indi hansımız udduq, yaxşıyım. Yarışı bilmədim axı, yenə kim uddu. Gəl, başladıq. Bilmədim. Adamda kupa çox idi, ona görə super. Təbrik edirəm özünü burdan. İndi ayrı bir karakter seçib və yenidən masa girəcəyik. Üçüncü maçımız olacaq bu da. Səndir. Səndir, sənə güvənirəm. Düşünürəm ki, səndir bu səfər qalib gələrik. Düşünürəm ki. Montajda mən baxacam, görürüm hansımız qalib gələrik. Sözünü açıq, hesablayıb burada baxa bilmədim. Diqqətim yayınır. Yarışı adam başı qarşı bilmirsən ən birinci hansımız qalib gələrik. Mən montajda onu artıq biləcəm yəni hansımız qalib gələrik. Hansı yıldız gücünü seçmişəm? Hə, super. Olacağımı inanıram. Bu səfər qalib mənəm.
İkimiz de inanda girdik salıya. Bu arada iki tane koymuşam ki alt üstü birbirimizi görmeyek yani hardayı. Ona göre de salı falan eləmişəm. İndi bu map maraqsız gələ bilər ama bundan sonra keçəcəyimiz map super bir mapdir həqiqətən. Fürsətdən istifadə edək, buradan yükləri götürək. Sizdə 5 dənə yük var. 5 dənə, adamda 8 dənə yük var. 8-ə 8, mükəmməl. Görək hansınız qalib gəlirik. Mən də sən deyəm, mən də sən deyəm oyun canavarı. Mən də sən deyəm. Geçək qapını atdı artıq. VS sözünə baxın dostlar, necə düzəltmişəm. İnanıram ki, bəyənirsiniz yəni VS sözünü. Bax, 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 bax. Geçək, geçək. Mən qalib gəldim. İki dəfə mən uddum, bir dəfə o uddu. Onsuz baxırsınız, yəni burada da yazılıb onsuz altda görürsünüz. Mən onsuz yazıb qoyacam onu. İndi keçirik ikinci yarış xəritəsinə. İndi bu xəritəyə baxın bir dənə. Xəritəni seçdim, yarış 2. VS sözünü görürsünüz. Çox mükəmməl bir xəritə hazırlamışam. Və bunda da eyni məntiqdir. Prost bunda biraz belə əyri yollar var və o əyri yollar biraz ola bilsin vaxt aparsın. Amma düşünürəm ki, bu matçda da ya oyun canavarı, ya da mən qalib gələcəm, onu bilirsiniz. Amma mən qalib gələcəyimi düşünürəm. Görək bu səfər qalib gəlirikmi? Ona görə də burdan maraqlı bir karakter seçim. Hansı karakter seçim görəsən? Gale, seçəkmi səni? Səni seçəkmi Gale? Yoxsa Shelly? Shelly seçmək istəyirəm bu səfərə. Biraz vaxt içkisi eləyərik. Göşək, adam Leon seçibdir. Göşək, biraz sürətlə gedirsən bu nə də olsa. Düşünürəm, mən qalib gələcəm. Nə olar, birinci mən çıxım orada. Necə düzəltmişəm? Bu da pis deyil, yəni. Məncə yaxşı bir xəritədir. Nə olar? Leon lap sürətlidir. Gedim hamısını alacaq. Gedim hamısını alacaq o işlərin. Kim çıxır birinci? Ayda. Oyun canavarı birinci çıxdı. Görək, ən birinci yükləri nə qədər yük ala bilirik. Mən keşli ayrı bir karakter seçərdim bu şəli. Biraz xeylaf vaxt apar yük alana kimi. Xeylaf vaxtım gələcək yəni. Biraz cığallıq eləyək, o qırdığı yüklərdən götürüm. Adam üstünə 8 dənə yük aldı. 10 dənə yükün var üstündə. Üstündə 10 dənə yükün var. Gəl görək, yaxşı VS-ni hansımızı durur. Hansımızı durur VS-ni? Sən bir tərəfə keç, mən bir tərəfə keçəcəm. Görək. Başda. Başda. Klonlama da, belə eləmə da. Belə eləmə da, kəsilirəm. Üstünə mən... Aksesuar düz getmədi, üstünə gedib vuracaydım. Nəysə. Hələ ki 2-2 düşünürəm ki, VS-də 2-2, yarışda bilmirəm hansımız udmuşuq. Elə bir ədli hamısını belə hesablayaq, onun üçün mən sözünü açıb bilmirəm neçə-neçə ayıb bu dəqiqə. Hal-hazırda altda görürsün yəni neçə-neçə olduğumuzu. Yenidən maça başlayaq və indi mən hansı karakteri seçim görəsən deyə düşünürəm. Elə edəcək, gəl görün bura. Sən mükəmməl bir karakterisən, yeni gəlibsən, amma çox mükəmməl bir karakterisən. Edəcək, sənə güvənirəm, bu maçı biz qalib gələcəyik. Bax, hal-hazırda oynadığımız maçı biz qalib gələcəyik. İnanıram sənə, Edgy. Bax, burada durub oradan oraya tullana bilərəm də, Edgy-nə. İkimiz də Edgy seçmişik. Amma mən biraz tez girdim axı. Ultim biraz sürətlə at. Ultim biraz tez elə. Baxın, baxın. O 100% keçdi qabağa artıq. 100% keçdi, 100%. 100% keçdi. Kim çıxır birinci? Yox da, belə eləmə artıq, belə eləmə də. Vay, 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 adam üstünə tam-tamla 11 dənə yük aldı. Həqiqətən səni təbrik edirəm burdan, həqiqətən səni təbrik edirəm. Yəni, uduzacam böyük ehtimal. Burada setka düzəltmişəm ki, setka döyüşüm olsun. Başlayaq məncə. Məncə başlayaq. Aranat. Görək hansımız qalib gəlirik. Görək də VS-də axı bu. Kim uddu birinci? Kim uddu? Bir numarasın, super. Super, həqiqətən. Güvənirdim də sənə edəcək. Həqiqətən də qalib gəldi, mükəmməl bir maç oldu. İndi sonuncu bu yarış 2-də atacağım maçda hansı karakteri seçim deyə düşünürəm. Gale mənə baxır, mən Gale-a baxıram, bayaqdandı istəyirəm Gale-ı seçəm, amma qorxuram ki, uduzam Gale-na. Hansı karakteri seçim, hansı karakteri seçim, bayaqlar sən
Ems. Ems, sən sürətinə güvənirəm. Həqiqətən güvənirəm sənin sürətinə. İnanıram ki, tez bir şəkildə gedib çatarıq. Yıldız yüzünü dəyişəcəydim, dəyişə bilmədim. Nəysə, eyb yoxdur, belə davam edək. Sən gir, qəşək, ikimiz də inanda girdik. Görək, hansımız tez bir şəkildə keçirik. Buruq sesifdir, buruqda da aksesuar var, tez-tez opona-opona gedəcək. O biraz pis oldu, bax. O həqiqətən pis oldu. Buradan o biri tərəfə keçək. Sörc də seçə bilərdim mən. Amma sörcün vuruşu biraz azdır. Sörcünə... Mən qorxuram indi səhvlikdən dostumu öldürəm. Qəşək, qəşək, qəşək. Bak, yükləri alın, yükləri alın. Qobunları da mən götürüm də. 8-də 8 olaq da, paralel olsun da yüklərimiz. Mən udacam Bruku, mən udacam 100%. Əmin olun ki, mən udacam. Çünki Emzəm, Emz də Bruku da azad böyük ehtimal. Qəşək, mən kəstim. Amma ta bilmirəm, o bildi ki, mən başlamışam, yoxsa yox. Düşünürəm ki, bilmirəm, hansımız qalib gəldik. Yəni, heç olmasa sayardım, baxardım. Artıq belə aşağıda görürsünüz, düşünürəm ki, mən qalib gəlmişəm. Məntiqlə belə fikirləşdikdə, deyirəm, 2 dəfə uddumsa, 2 dəfə də uddumsa, düşünürəm, mənəm qalib. Amma aşağıda artıq görürsünüz hansımız qalib olduğumuzu. Montajda mən biləcəm qalib kimdir. Bu videomuzun da sonuna gəldik. Düşünürəm ki, mən qalib gəlmişəm, amma montajda baxacam, görüm hansınız qalib gəlmişik. Sözün açığı burada dostluq, yəni ya mən qalib gəldim, ya da o qalib gəldi. Heç bir fərqi yoxdur, heç bir düşmənçiliyimiz yoxdur təbii ki də. Mənim üçün çox maraqlı bir video oldu. Videonu bəyəndinizsə, like atıb, kanalımıza da abunə olmağı unutmayın. Bu tərz videolarımın gəlməsini istəyirsinizsə, şərhlərdə bildirməyi unutmayın. Gələn videoda görüşmək üzrə, özünüzə yaxşı baxın. İndi isə, bye bye.